Maşallah Mirzəliyev, bir də xoş gördük. Xoş gördük, axşamınız xeyir olsun. Dəyərli müsliflər heyətini salamlayıram və televiziya qarşısında əyləşən muğamsevərləri salamlayıram. Mənim ilk çıxışlarımda qeyd etməmişdim, Qobustan rayonundanam və muğam müsabiqəsinə Şamax şəhərindən qatılmışam. Və hamımızın tanıdığımız ustadım Zabit Nəvzadəyə də öz təşəkkürlərimi bildirirəm bir daha və Axan müəllimə də uzun ömür, can sağlığı arz edirəm. İfanıza gəldikdə? İfam isə şur təsnifi. Buyurun səhnəyə, uğurlar diləyirik sizə. Şəkəristanə yetincə Hazır istədi abi həyatı tapa bildim Hazır istədi abi həyatı tapa bildim Şəhdi ləbi canan mənim alanə yetincə Gizlət qəmi pünhanını nadanə yetincə Hal əhli bilər halının hal əhlini ney dil Gizlət qəmi pünhanını nadanə yetincə İstərdi dünəyin hacı edə vəsli cəmalın İstərdi dünəyin hacı edə vəsli cəmalın Ot tutdu qələm yandı Qələm dağına yetincə Ay əman, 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 əman Ay əman, əman, əman Yar əman, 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 əman Ey əzinə yəyəm dayadı Atlandım, keçdim daşdan, gəl, gəl, ay əman Yaşmağı uçdu başdan, gəl, gəl, ay əman Heç insaf yoxmu səndə, gəl, gəl, ay əman Gözüm qurudu yaşdan, gəl, gəl, ay əman Ateşim var, külüm yox, bülbül oldum, gülüm yox
külüm yox, bülbül oldum gülüm yox. Mən bu eşqə düşənim, ağlamaqdan gülüm yox. Mən bu eşqə düşənim, ağlamaqdan gülüm yox. Mirzəliyev ifasını təqdim etdi və müsvər heyəti üzvlərinə söz verəcəyik. Əlbəbu müəllim, buyurun. Buyurun, sizi eşidək. Yaxşıdır, bu da yaxşı olacaq. Qaldı ki, atlandım, keçdim daşdan, yaşmağım uçdu başdan. Kişi yaşmaq ortadır, hə? Atlandın, keçdin daşdan, yaşmağın üçlü başdan. Bunu demək lazımdır. Nə eləncə, bu düzdür. Sonra sən şur oxursan, bərdaş. Yaxşı idi, zabit öyrədir, çox sağ olsun. Qaldı, baba Tahir var orada, onu oxusaydın daha yaxşı idi. Nəyə ki, gedib onun şunun üstündə oyun çıxarmaq. Bu da düzdür. O qəzələ qalanda, qəzəl, mən Komunist küçəsinə gəlirdim, gördüm Həcim Ailə, Allah rəhmət eləsin, orada mənlə görüşdü. Birdən qayıtdı mənə ki, əl baba, can yetdi ləbə, ləb ləb canı ana yetincə. Sonra gözləyirəm ki, dalın deyəcək də, deyəm, nə oldu? Deyir ki, hələ bax, bu düşüb, o əl yazmalarında işləyirdi, orada o misra düşmüşdü onun yanına. Mən də gəldim, bağa gördüm, Həcim baba oturub. Çatdım, dedim, Həcim baba, dedi, hə, dedim, can yetdi ləbə, ləb ləb canana yetincə. O da gözləyir dalı, deyirəm, dalı yoxdur, hələ budub saatləri mənə maildir. O götürdü qələmi, yazdı, Allah ona da rəhmət eləsin. Bax, gözəl bir qəzəl alındı. O tutdu qələm, qələmdanı yetincə. Çox bu sözü heç kim işlətmir, belə bu vaxt deyəcəm. Ona görə də çox sağ ol, yəni yaxşı sağ olsun zabit ki, bunları sənə başa salır. Hələ xamsan, amma gələcəyin var, çalışmaq lazımdır. Bu ayaqları deyirlər ki, çalışmaq lazımdır. Çalışmaq lazımdır, həmişə lazımdır. Bir dəqiqə bəkar qalmaq olmaz. 9. Təşəkkür edirik. Mən kəsmirəm. Düz, halal 9-dur. Arif müəllim, buyurun. Sağ ol, müəllim, mənə də sağ ol deyirəm. Amma düzdür, xamlıq var, o müəllimdən asılı deyil o. Müəllim səni necə var eləyir, deyədir. Zabit yaxşı müəllimdir, yaxşı da öyrədib sənə. Amma onu mənimsəmək lazımdır. Müəllim öyrətdiyi kimi oxumaq və yeni yaracılıq eləmək lazımdır. Amma məni bir şey maraqlandırır. Mən Əlbaba müəllimdən istəyirəm, onu öyrənim, açığı.
O baba Tahiri bir burada bir balaca oxu mən də onu bir onu. Ha o başqa məsələ. Mən də sənə 9 verirəm burada. Təşəkkür edirik Arif müəllim. Axan müəllim, buyurun. Mən öz sözümü sizə dayanıram, amma zarafat üçün bir söz demək istəyirəm. Zabit sağ olsun. Zabit bizim gözəl xanəndəmizdir. Əlmalı müəllim qeyd etdi ki, orada Baba Tahir var. Öyrətməyib. Zabit müəllim Baba Tahiri də bilir. Hər bir şeyi bilir. Mən bir əmim vardı, qoca kişi 95 yaşında rəhmət etdi. Məsciddə namaz qalanda bu qulhu Allah oxumur. Yanındakılar deyir ki, ayəmi, sənin namazın batıl oldu. Deyir, niyə? Deyir ki, qulhu Allah oxumadım. Bu da meydan görmüş anamı. Deyir, mən bilirəm, özüm biləmir oxumadım. Deyir, niyə? Deyir, mənim o kürəkənim, alçığım yanından zəhləm gedir. Orada onun adı əhəddi. Gördüm, deyəlim, onun adını çəkməyin, qulhu Allahın əhəddini. İndi Sabitin də bir Tahir var, Tahirdən acığı gəlir. Onun yanı Baba Tahir öyrənməyir. Tamam. Təşəkkür edirik, Axan müəllim. Səkinə xanım, buyurun sizə eşidək. Sağ ol, anacı, sağ ol. Maşallah, mən sənin səsini çox bəyənirəm. Sənin çox gözəl səs tembirin var. Çox da istedadlı oğlansan. Bütün bu deyilənlər əlbəttə ki, sənə görədir. Mən də onları təkrar eləmək istəmirəm. Və çox alqışlayıram ki, müəllimin sənə çox gözəl qəzəllər keçir, gözəl qəzəllər öyrədir. Doğrudan da o qəzəlləri oxumaq çətindir. O mənada ki, onları uyuşdurmaq lazımdır həmin muğamın ruhuna. Və sən bunu bacarırsan. Amma mən sənin potensialı görürəm ki, sən bundan da artıq şeylər görə bilərsən. Bundan da yaxşı oxuya bilərsən. Ona görə də mən o günləri arzu edirəm. Maşallah ki, maşallah mən sənə 10 verəm. Amma bu gün 9-dur. Təşəkkür edirik Səkinə xanım. Ramiz müəllim, buyurun. Maşallah, öhdəsindən gəldin, doğrudan da həqiqət budur. Ancaq məsələ var ki, biraz hər gün səndə inkişaf var. Bax, buna sevinirəm mən. Hər gün, hər dəfə sevinirəm. Və bir də sahib, orada o təsnifi ki eləyəndə, orada çalışın, nəğarəti əvvəl bəndə eləyin, sonra zildə cavab verin. Qaydası əvvəlcədən klasik belə olubdur. O daha olsa daha məqsədə uyğundur, yaxşı olurdu. Və 9 xal verirəm sənə. Təşəkkür edirik, Məsum müəllim. 9 balla qiymətləndirdi. Sərdar müəllim, buyurun. Maşallahın ifasında bugün mənə xoş gələn o idi ki, çox dinamik başladı və o hərəkət, o istək var idi ki, içindəkini göstərsin. Və buna görə də bizi də ilk öncə alan məhz bu cəhətlərdir. İndi xırda para, bəzi ola bilsin səhvlər olsa da, ancaq əsas o idi ki, sən həvəslə oxudun. Ona görə mən sənə həmişə 8 vermişdim. Bugün isə 9 verirəm, inşallah gün olsun 10 verim. Təşəkkür edirik Sərdar müəllim. Nadir müəllim, buyurun. Gülə də demişəm, bilməyəm o şıx zərlidə nə var, hamımız elə susun. Biraz bicdiyin olsun. Biraz bicdiyin olsun. Səhnə, sən gələcəkdə quxtların arasında düşəcəksən. Biraz bicdiyin olsun, ay uşaq. Səhnəyə çıxdın, tamam dəyişməlisən. Gözəl bərdaş oxudun, ləzzət elədi mənə. Təsnif qaldı bir qıralda. Gül kimi təsnifdir ya. Hamı əhəng olmadı. Mən dedim, bundan sonra, bərdaşdan sonra sən bu saat əlanı oxuyacaqsın. Özü gözəl də təsnifdir. Tamam fərqli bir şeylər oldu. Elə bil ki, o operadan da öyle, ayrı operadandır. Xayiş edirəm, onu nəzərə al günə. Kimisə bir dənə yaxşı sözü var, deyir, mən qiyməti kəsmək istəmirəm. Mən doğrudan 9 sənə verirəm. Ancaq sən onunla biraz bicdiyin olsun. Təşəkkür edirik Nadir müəllim. Maşallah Mirzəliyev bugünkü çıxışına görə 73 balla qiymətləndirildi. Sizi gözləmə otağına yola salırıq. Uğurlar.